Yeni tədris ilinin başlanması ilə yenidən paytaxt Bakıda tıxaclara, nəqliyyatın və şəhər həyatının iflic olmasına şahidlik edirik. Bu vəziyyət paytaxtın köçürülməsi məsələsini yenidən aktuallaşdırıb. Bəziləri paytaxt Bakını bu ağır yükdən azad etmək üçün paytaxtı digər şəhərlərə köçürülməsini, digərləri isə universitetlərin və bir sıra qurumların digər regionlara köçürülməsini, bəziləri isə paytaxt üçün elə Bakıya yaxın ərazilərdə yeni bir şəhərin salınmasını təklif edir. Bəs Bakı sakinləri bu haqda necə düşünür? Əgər mən Bakını 87-88-ci illərlə müqayisə eləsə, biz onda tələbə idik, onda başda 1 milyon yarım əhali var. Tramvay, trolleybus, bu qədər maşın yox idi, bu qədər indi yerindən duran şəhərdədir, kimliyindən asılı olmayaq şəhərdədir. Hamı da qaçır, kreditdə gedir, gedir, maşını alır, yəni dəbərmək mümkündür. Bir tərəfdən də bütün əsas tələbə axını, məsələn, yığılıb Elmlər Akademiyasına. Bakı Dövlət Universiteti, bu tərəfdə Texniki Universitet. Mənim fikrimcə, tələbə kontingenti kənarda olsa, universitetlər kənara köçürsə daha yaxşı olar. Həm tələbələr rahat hərəkət edərlər, rahat gedib gələrlər. Çünki bu maşınlarla bu cür mümkün deyil. Bu cür hərəkət eləmək mümkün. Məsələn, elə olur, taksi Sumqayıda gitmək saatlarla yollarda, tıxaclarda qalırsan. Neynəmək olar? Hər şey eləyirlər, hər körpülər var, hər şey var, amma tıxacların qarşısını almaq mümkün deyil. Bakının digər şəhərlərə köçürülməsi ideyası sizcə yaxşıdır mı? Məncə yaxşı olar. Məsələn, Şuşada ola bilər ki, Şuşada olsun, məsələn, Xankəndində olsun. O bizim gözəl torpaqlarımızdır. Onlarda əlbəttə yerləşsə daha yaxşı olar. Məktəblərə görə deyil, bir də ki, universitetlər, ali məktəblər açıldığına görə biraz müvəqqəti çətinlikdir. Amma ki, dözməli idi. Nəyəmək olar? Azərbaycandır, dözməliyik belə. Paytaxtın hansı şəhərə köçürülməsini istəyərdiniz? Heç bir nətərdim yerə köçürülməsini istəməzdim. Bakı gözəldir, gözəl olaraq da qalacaq. Metro sayarsa daha yaxşı olur. Yəni, 2 dəqiqədən bir gəlsə yaxşı olur. Yəni, 2 dəqiqədən bir gəlmiş olsa, nə tıxac olar, nə bir şey. Bəs paytaxtın digər şəhərlər köçürülməsi ideyasını necə qarşılayırsınız? Bakı yaxşıdır, mən düşünürəm. Paytaxtı yəni bilmiyorum da necə yetişəcək. Bakı daha yaxşıdır düşünürəm. Bölgələrə köçürsələr bizim üçün çox yaxşı olardı, çox rahat olardı. Çox sevinərdik. Ki, şəhərə yəni, köçürülməsini istəyərdiniz? Məsəl üçün Gəncə şəhərinə, məsəl üçün Şəmkir, məsəl üçün Mingəçevir. Hansı yaxın bölgə bizə yaxındırsa, o əraziyə köçməsini istəyərdik. Tıxaclar az olsa məncə yaxşı olar. Çünki mən özüm də yəni nəqliyyat vasitəsi istifadə edirəm. 3 saat, 2 saat profkada qalır, ya o da bizim üçün problemlər yaradır. Bəs paytaxtın digər şəhərlərə köçürülməsi necə qarşılayırsınız? Məsəl üçün, hansı şəhərə köçürülməsini istəyərdiniz? Mən bildiyimə görə Bakı gözəldir, Bakıda qalsa yaxşıdır. Universitetlər yox, o kampus sisteminə keçmək lazımdır, Bakı neçə ara köçürmək lazımdır. Bakı elə gözəldir, elə öz yerində elə başlayır. Yəni, paytaxtın həmişə Bakı olmasını arzulayırsınız? Əlbəttə ki. Mən razı da olmazım bəlsən. Mən düz rayonda anadan olmuşam, rayonda böyümüşəm, orada məktəb, orada olmuşam. Amma Bakının yerini heç kim verməz, heç bir şəhər verməz. Bəs Bakını bu ağır yükdə necə qurtarmaq olar sizcə? Valla, indi yavaş-yavaş hökumət ona qarşı nətər deyərlər, necə deyərlər, işlər görür də həyata keçirdirlər. Amma ki, hələ demək olar ki, bu yaxın gələcəkdə mənə elə gələr, gözlənilməz bu iş. Öz həlli tapmaz.